1993-cü ilin iyun hadisələri Azərbaycanda anarxiyanı gündən-günə dərinləşdirirdi. Ölkədə siyasi əcmərclik hökmranlıq edirdi. İqtisadiyyat isə tərəqqə vəzinə tənəzzül dövrünü yaşayırdı. Bir sözlə, Azərbaycanın dövlət kimi varlığı sual altındaydı. Bütün bu proseslərin başında isə o vaxtki siyasi hakimiyyətsizlik dururdu. O illərdə siyasi hakimiyyətdə olan insanların ordunun mövcudluğu yoxdu. Ordu fərdi insanlara qulluq eləyirdi. Ordunun deyək ki, qruplara xidmət eləyirdi. Və beləliklə Azərbaycanın həm daxilində parçalanma başlayıb gedirdi. Cənub, şimal, Gəncəbasarda kifayət qədər ağır bir dövr təsadüf elədi. Vətəndaş müharibəsi başlamışdı. Sürət Hüseynov bu tərəfdən, Əli İkram bu tərəfdən və Sadval bu tərəfdən şimal zonasından və bütövlükdə Azərbaycan məhv olmaq təhlükəsi qarşısında. O illərin çox ağır insanların sınağa çəkildiyi illəridir. O illərdə AXC müsavat cütlüyü doğrudan da xalqı fəlakətə sürükləmişdi və hər bir o hakimiyyətdə təmsil olan insan özünü prezident kimi aparırdı. Və həm də beləliklə ermənilər, düşmənlərimiz sərhəd rayonları işğala məruz qalırdı və beləliklə sərhəd rayonlarımızı işğal edirdilər. Və daxildə özümüzün o yaramaz və yaratmaz hakimiyyətdə olan o insanlar, AXC müsavat cütlüyünün hakimiyyətində təmsil olan Əli Kərimli, İsa Qəmbər və digərləri olan o insanlar daxildə onlar belə deyək ki, istismar eləyirdi. Daxildə onlar Azərbaycanı parçalayırdılar və sərhədlərimizdə də erməni düşmənlərimiz olan ermənilər parçalayırdılar. Və beləliklə Azərbaycanın böyük bir fəlakət qarşısındaydı. Təbii, bütün baş verən bu iyrənc proseslərin sonunda xalq ayağa qalxdı. Nəticədə milyonların təkidi ilə ümumilli lider Heydər Əliyev hakimiyyətə gəldi. Bununla da Azərbaycanın dövlət kimi varlığı sual altından çıxdı. Azərbaycanın olum və ölüm dilemması qarşısında olduğu dövrdə xalq ayağa qalxdı. Heydər Əliyev ulu öndər daha bir şəxsiyyətdə Azərbaycanda hakimiyyətə dəvət etdi və Azərbaycanda hakimiyyətə Heydər Əliyevin gəlişi ilə Azərbaycanda siyasi sabitliyin bərqərar olması ilə bağlı, iqtisadi inkişafın təməl prinsiplərinin müəyyən olunması ilə bağlı, Azərbaycanda ordu quruculuğu, dövlətçilik prinsiplərinin ümumiyyətlə qanunvericilik bazasının zənginləşməsi ilə bağlı işlər görüldü. Və bu günləri hər birimizin varlığımız, hər birimizin fiziki və mənəvi varlığımız Heydər Əliyevin adı ilə bağlıdır və bu günlər Azərbaycan dövlətinin dünya birliyində varlığı, mövcudluğu ulu öndərimiz daha şəxsiyyət, böyük dövlət adamı, siyasi xadim Heydər Əliyevin adı ilə bağlıdır. Heydər Əliyevin Azərbaycana gəlişi Azərbaycanı qorudu, Azərbaycanı o cinayətkar ünsürlərdən təmizlədi, Azərbaycanı o belə deyək ki, o canilərdən təmizlədi və o canilər insanları təsəvvür eləyən ki, AXC müsavat cütlüyünün hakimiyyətində olan insanlar Azərbaycan vətəndaşlarının çörəklə sınağa çəkirdi. Azərbaycan vətəndaşlarının sabahı olan ümidi itmişdi. Beləliklə Azərbaycanda sabitlik bərqərar oldu. Bu günləri bu siyasət çox Azərbaycan ərazi və əhali baxımından çox da böyük olmayan bu ölkə dünyanın ən aparıcı ölkələrindən müqayisə olunacaq inkişafa, belə deyək ki, tərəqqiyə nail olubdur və bu nailiyyətlər o illərdə təməli qoyulmuş, gərgin Heydər Əliyev tərəfindən, ulu öndərimiz tərəfindən təməli qoyulmuş o işlərin nəticəsini bu günləri cənab prezidentimiz möhtərəm Ali Başkomandan İlham Əliyev tərəfindən uğurla həyata keçirilir və Azərbaycan dünyanın ən inkişaf etmiş, ən qüdrətli ölkələrindən birinə çevrilməkdədir. Qeyd edək ki, iyun hadisələri zamanı ölkə daxilində yaşanan həşməşliyin qarşısı Heydər Əliyevin hakimiyyəti gəlməsi ilə alındı. Ümummilli liderin hadisələrə operativ reaksiya verməsi Azərbaycanın müstəqil, suveren, güclü dövlət kimi yenidən var olması ilə nəticələndi.